Sabahınız xeyir olsun. Bugün evimizin bəzəyi, həyatımızın mənası olan uşaqlarımız üçün yeni il hədiyyəsi hazırlayacağım. Yeni il hədiyyəsi də nə ola bilər? Şaxta baba. Öz əllərimizlə hazırlayaq, onlar üçün təqdim edək. Corab lazım olacaq bu şaxta babanı hazırlamaq üçün bizə. Düyüdən istifadə edəcəyik. Bu cür başı muncuqlu iğnələrdən istifadə olunacaq. Lent və bu cür rezinlərdən. Belə, əvvəlcə biz götürürük corabı, onun uç hissəsini kəsirik, kəsdik, ondan sonra tərs üzünə çeviririk, belə. Sonra bu corabın bir tərəfini bağlayırıq. Tikişdən də istifadə edə bilərsiniz, rezindən də istifadə edə bilərsiniz. Sizə hansı uyğundursa belə. Sonra yenə çeviririk corabımızı düz üzünə. Bu corabın uzunluğu çox olduğuna görə kəsirik. Sonra düyünü bu corabın içərisinə əlavə edirik. Yenə baş hissəsini bağlayırıq. Ondan sonra iki hissəyə bölürük. Belə. Bizim qombul şaxta babamız alınır. Uç hissəsini, hansı ki corabın kəsmişdik. Papaq kimi istifadə edirik. Sonra şaxta babamızın gözlərini burnunu əlavə edirik. Sonra bizim şaxta babamız artıq hazır oldu və düşünürəm ki, bizim uşaqlarımızın hamısının ürəyincə olacaq bu cür şaxta baba hazırlayıb. Nəinki uşaqlarınıza, sevdiyiniz, ən əziz sizə olan insanlara getdiyiniz yerə də özünüzlə apara bilərsiniz.